İndi isə Xəzər Lənkəran. Qapıda 19 nömrəli futbolçu Vyacheslav Tomic. 3. Wanderson Skadoelli. Hoş gördük hər birinizi. William Diego. Xəzər Lənkəran bugün 22. Azərbaycan çempionu və hal-hazırda turnir cədvəlinə başçılıq edən Qarabağı qəbul edir. 55 Ağabala Ramazanov. Cinahlarda Əfran İsmailov və Sadio Tonkara. Hücumda isə bugün Ağabala Ramazanov çıxış edəcək və Xəzər Lənkəran mərkəzdən oyuna başladı. Xəzər Lənkərana qol lazım idi həmin oyun, amma təəssüf ki, o qol vurulmadı. İndi Bədavi Hüseynov da uzaqlaşdırır Leroy George istiqamətində. Wanderson hava mübarizəsini qazanır, amma Muharrem mərkəzdə tək idi və çox rahat topu qəbul etdi. Onu sol cinaha ötürdü. Cavid Tağıyev soldan Agolli qoşulur. Agolli'nin asması Leroy George'un yaxın dirəkdən endirdiyi zərbə qapının üstündən keçir. Oğuz çətin Rahid Əmirqulliyevin son oyunda yoxluğunu xüsusilə qabartmışdı. İndi Sadio Tonkara zərbə meydançasına daxil olur. Onun yerləşdirməsi. Heç kim tapılmadı burada qapıya zərbə vurmağa. Wanderson, Əfran. Əmirqulliyev yerlə ötürmə. Qarşısı alındı və Qarabağ əks uzma keçir. Muharrem çox rahat şəkildə. Çox rahat bir dəfə Muharrem'ə bu zonanı açdılar mərkəzdən. Növbəti dəfə isə Muharrem bunu bağışlamadı və özü hesab açıldı. Qapçı da təkbətə çıxdı və topu qapıdan keçirdi. Heç kim onu qarşısına almadı. Rahid burada bidirədi. Və Qarabağın onun nümrəsi meydan mərkəzindən Fərdi Reyd ilə hesabı açdı. Rahid Əmirqulliyev, Wanderson, Diego. Rahid. Artıq həlledici ötürməyin zamanı gəldi. Tural Cəllov ötürməsi sadəcə Tonkara. Tonkara bir ayağı sürüşlü burada. Ağabala Ramazanovun amma oyundan kənar vəziyyət də deyəsən var idi. Bəli, hakimin bayrağı da qalxdı. Ağabala burada top quşdu müdafiəçilərlə çox sərt şəkildə. Qarabağda da bugün sırf forward yoxdur meydanda və bu funksiyanı Muharrem yerinə yetirir. O çox arxadadır əslində. Amma hücumlar zamanı mərkəz forwardı mövqeyinə də gələ bilir. Elə qol da bunun bariz nümunəsidir. Topu mərkəz dairəsində qəbul etdi və elə bir hücumçu kimi irəlilədi və qolunu vurdu. 13-cü dəqiqə Rəşad Sadıqovun diagonal ötürməsi. Namiq Ələskərov, Vyacheslav Tomic. Yaxşı oynadı çıxışda. Xəzər Lənkəran pressingi davam edir. Topu uzaqlaşdırır Bədavi. Wanderson. Rəşad Sadıqov bir toxunuşla Rahid Əmirqulliyev. Qaldı ayaq üstü Rahid. Ağabala Ramazanov. Növbəti korner. Əfran İsmailov topu daxil edir. Künc nöqtəsindən oyuna. Əfran azması. Ramazanovun başlar və savunmadı. Gol! Rasim Ramazanov. Hələ ki belə deyək. Çox çətin idi buradan bu golu görmək. Kimin vurduğunu, amma böyük ehtimalla bu Rasim Ramazanov idi. Çünki hamı onu təbrik edir hər halda. 1-1. Hesab bərabərləşdi. Artıq oyunun 17-ci dəqiqəsində. Əla. Təzyiq sözünü dedi. İndi isə davam etmək lazımdır oyuna. Yerlə ötürmə. Qara Qarayev yayındır Rahiddən. Ötürməsi Namiq Ələskərova. Bomboş Muharrem var mərkəzdə və Muharrem üçün bağlamayıb. Son anda Tural Cəlilov. İstər Qarabağ, istər Xəzər Lənkəran sürət üstündə qısa ötürmələr. Qısa ötürmələr vasitəsilə oynayan komandalardır. Burada isə Diego səhvə yol verdi. Çox saxlayır özündə topu və artıq ikinci dəfədir ki, Namiq Ələskərov topu ondan uğurlayır. Bu dəfə Tomicin əlindən sürüşdü top. Amma hər şey yaxşı bitdi Xəzər Lənkəran üçün. Rəqibdə boşluq yarada biləcək. Düzülüşdə indi isə boşluğu Diego tapır ötürməklə. Tonkara topu özündə saxlayır. Artıq hamı yetişdi bura. Abdullayev sol cinahda. Rəşad var, amma Rəşad bu topa yetişə biləcəkmi? Böyük çətinliklə yetişir, indi əsas o topu itirməyək. Wanderson, Əfran İsmailov, Sadıqov qoşulur sol cinahdan, Sadıqov ötürmə.
Zərbə meydançasına Sadıq Alatırası. Tonkara topu saxlayır. Zərbəsi şehiç. Tural Zeylov. Tural. Ötürməsini etdi Ağabala. Uzun davam edir Ağabala Ramazanov. Daha bir gol imkanı əldən getdi Sadıq Tonkara. Kifayət qədər belki oyun ərzində onun üçün belə bir rahatlıq yaratmayacaq Qarabağ müdafiəçiləri. Rayid Əmirquliyev. Əfran İsmailov. Abdullayev. Bir toxunuşla Əfrana. Sadıq Tonkara. Önündə boşluq var stadion. Özü zərbə yerinə yetirir. Şehiç. 45 dəqiqə tamam oldu. Və hakim heç nə əlavə etmədi. İlk hissə fasilə. Xəzər Lənkəran 1, Qarabağ 1. Rasim. Qaraqarayev topu saxlayır. Öz oxu ətrafında fırlanır. Topu itirəcəkdi az qala. İndi Sadıq Tonkara qoşulur sağ cinahdan və topu elə keçirir. Ağabala Ramazanov açılır boş bölgədə. Sadıq ötürməsi Ağabala. Ağabala topu çəkdi sağa, amma artıq gec idi. Sanki Rəşət Sadıqov artıq çatırdı topu, amma xeyr, Sadio onu qabaqladı. Yerlə ötürmə, Zorcun zərbəsi Vyacheslav Tomic. Əhsən. Təhlükəli idi. Tonkara, Rəşət Sadıqov. Aldı ondan topu Tonkara. Heç bir qayda pozuntusu yoxdur. Tonkara, əla keçdi. Rəqibinin zərbəsi, rikoşot və gol. Bu da Tonkaranın 2-1 Xəzər Lənkəran öndə. Rikoşetlə olsa da Sadıq Tonkara bu dəfə köyədən çıxdı və rəqibi cəzalandırdı. Əla, əhsən, əhsən Tonkara. Güddü rəqibin səhvlərini, güddü və bu dəfə yararlana bildi imkandan. Alqışlar Xəzər Lənkərana oyunun 56-cı dəqiqəsində. Sadıq Tonkaran qolu ilə Xəzər Lənkəran hesabda irəli çıxır. Oyun hələ qabaqdadır. Almeyda. Diqqətli olmaq lazımdır. Nə badə, nə badə komanda müdafiə oturar. Komanda istəyər ki, hesabı saxlasın. Əlbəttə bu barədə söhbət gələ bilməz. Cavid Tağıyev. Tonkara var onun önündə. Tağıyev. Agolli bir toxunuşla Tağıyevi gördü. Alban müdafiəçi. Tağıyev topu meydanda saxladı. Amma Tonkara onu qabaqlayaraq topu ələ keçirdi və İrəli doğru göndərdi. Ağabala Ramazanov başlar Rəşət Sadıqova doğru. Çox ağıllı ötürmə etdi. İndi sıra Aydın Əmirquliyev. Topu attı önünə başla. Ağabala Ramazanovu gördü. Ağabala topu özünə yetirdi. Ağabala hər iki topladı. Zərbə isə bu cür hücum belə zərbə ilə əlbəttə nəticələnməməlidir. Təəssüf. İndi isə bomboş George Leroy var. Əfran özünə yetirə bilmir. Arxaya Leroy'un ötürməsi. Muharrem. Müdafiənin arxasından çox rahat şəkildə peydə oldu və dubl etdi bu oyunda. 2-2. Yox, oyundan kənar vəziyyəti yox idi. Arxadan çıxdı Muharrem. Muharrem. Vandersan topu zalaşdırır. Ağabala. Böyük çətinliklə topu saxlayır. Onun boyu imkan vermir. Sinəsi ilə topu istədiyi kimi qəbul etməyə, amma Sadıq Tonkara doğru yaxşı ötürmə Əfran İsmailovdan. İçəridə Ağabala Ramazanov var. Qarabağ sözünə hücum edir. George Leroy bomboşdur. Vandersan ona yaxınlaşmalıdır. Almeyda. Almeyda uzaqdan zərbə Tomic. Halda bu dəyişikliyin oyuna necə təsir edəcəyini biz görəcək. Hələlik isə Almeyda. Xəzər Lənkəranın iki futbolçusunun əhatəsindən əla çıxır və komanda yoldaşından artıq topu qəbul edir. Onun ötürməsi Tiago'dan keçdi. Muharrem topu saxlayır. Bu dəfə imkan vermək olmaz Muharrem. Zərbə vuracaq iti bucaq altında. Vyacheslav Tomic sol əli ilə topu çıxara bildi. Kürdün zərbə. Oy, Tomic qapını tərk etdi. Rəşət Sadıqov boş qapıdan topu çıxardı. Bravo. Bravo Rəşət.
Daha bir korner 79. dg. Yerelde teşhis Agabala Ramazanov var. Ve bu da gol. Bedavi Hüseynov. Qarabağ əsəb irəli keçdi. Azərbaycanın boşluq axtarmağa çalışır amma bu çox çətindir. Xüsusilə Qurban Qurbanovun əvəzləmələrindən sonra. Əfran topu saxladı. Fernando Rahid yoxlayacaq qapını amma sürüşdə ayağı. Rahidin və zərbəsi də alınmadı istədiyi kimi. Alabı olmuş 4. dəqiqədə sona çatdı.